Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Salamlar, Trigintaseptum kanalına baxırsınız. Əsəbi keçəl Kratosdur, balaca küçüyü Atrey və qaldığımız yerdən davam edirik. Keçən dəfə Tirin xəzinəsinə gedirdi, daha doğrusu xəzinə otağına mı deyim, gizlin otağına mı deyim, Tirin məbədin altındaydı. Prosta Modi köpək oğlu qoymadı, biz gedək. Hə, davay deyir, təzdən başlayırıq. Prosta gözləsən başlamamışdan əvvəl mənə bura baxım, görüm burada nə var. Nə var burada? Prosta məbədin o birisi çıxışıydı. Nəysə, gəl, gəl, hazıram, gəl. Gəl, sal görün biz aşağı. Davay, da hə, başla, Nuishoraz, davay. Hazır mısın? Hazıram, hazıram, davay. Oxu. Bugün özümdə ölümü gizlədirəm, sabah da otların içinə həyat verirəm, nə? Ala, su? Su? Nədir bu? Oxu görüm. Cavab budur mu? Torpaq. Ay, yox, torpaq, su nədir, ala, düz deyir də, ölürük torpağa batırıq, sərsi gündə ota can veririk də, heç nə, davay. Yorf. Yorf. Nə yorf? Deyəm, bu qılınızlar dəyişməmişdi axı vidini. Alf, heç nədən peşman olma. Elflər məcbur elədi bizi onu eləməyə. Bizim öz işlərimiz var, tanrılar işi. Onlar da öz xırda işlərinlə bizi... Aaa, balaca uşaq qudurur indidən. Deyir, tanrı olduğumuzu bilməyə, bilsiz mənə nə qədər güc verir. Uşaq qudurur. Uşaq konkret qudurur. Məncə çox xoşal şey olursan, xoxlanırsan. Deyir, böyük gücün böyük məsuliyyəti olur, Spider-Man demiş. Да, бог войны. Он ведь сражался за мир. У него была репутация героя. А, чур, мухарбә танрысыды. Свою силу он направлял на то, чтобы... Biz de mühərbə tanrısıyıq. Есть хорошие боги. Изредка встречаются, да. Maraqlıdır, maraqlıdır. Deyir, burada eşitmədiyim yerlər haqqında danışır. Alt yazını oxuyursunuz da, mən özümə heç nə demirəm də öz... Alt yazını oxuyursunuz. Nəysə, ölümlülər sevirdilər Tür'ü. Çünki Tür yaxşı oğlan idi. Kömək eləyirdi hamıya. Ama axırda öldü. Bəs Tür'a nə oldu deyir? Odin deyir onu özünə təhlükə bildi. Düşünürdü ki, nəhənglərlə dost iş birliyi eləməyə başlayıb. Ama deyəsən Tür haqqətən də kömək eləyirmiş. Aha. Aha, Jotunheim'a giriş gülləsini Tür'ün köməyi ilə gizlədilib, itirilib. Nəysə, Tür Odin'a təhlükəli göründü və demədi əslində nə oldu. Yəqin belə çıxır ki, Odin axırına çıxıb da, yəni Tür'ün. Tür nəhənglərlə iş birliyi görürmüş, deyir Odin məni də intiham eləmişdi ona, amma Tür haqqında düz deyib. Bir Tür həqiqətən də nəhənglərlə iş birliyi görürmüş. Zırt pırt ona görə də axırına çıxıbdı Odin onun, yaxşı. Çünki Odin'in yaşatdığı problemlərə görə Tür məsuliyyət hiss eləyirdi özünü. Bu nədə ala, buralar niyə belədir? Daş, onu tapdım. Nə daş ala? Budur Jotunheim daşı. Hoppa. Nə oldu yad daşa? Hop. Bu nədir? Oha. Oha!
Birini də çıxardsam mı? Hoppa, bağlandı, tilsimləndi. Sən demir, düşünmürdün ki, belə asan olacaq hər şey. Yox, sadəcə ümidlənirdim. Aha, o nəhənglə dalaşacaq, nəqd deyirəm sizə. Onunla da dalaşacaq. Hə? Bu, boşuna belə durmuyor məncə, durmur burada. Mənə elə gəlir, yoxsa nəfəs alır o? Ya daşın içi nəfəs alır? Nəsə, bunlarla dalaşacaq və buralar hər yer qızıldır, fikir verin. Hamısı türün qızıllarıdır. Bu nədir? Götür görüm. O, rəngin dəyişən daş. Hə, bunlardan görmüşük. Brat. Ha. Nə, uşağa izah eləyir ki, sən xəstə olduğu müddətcə Hellflame-dən getdik. Deyir ki, hə, sən xəstə olan vaxt, mən nə, hə? Sonra danışarıq. Uşaq məyus oldu ki, mənsiz getmirsən. Hə, deyir, sən xəstə olduğu müddətcə biz Hellə getdik, Hell dünyasına. Orada bir kişi elədi, Brock da bizə kömək elədi. Deyən, bu... Aha, orada mən şey gördüm, ona görə parıram. Ha. Nə oldu? Aha. F. Nədir F? Aç görüm. Nədir burada? Nədir o? Göt. Aa. Mənim vətənimdən Skindus. Skindus nədir? Məndə də elə bir şey var deyir. Götür onu, oğul. Hə, götür. Bir dənə nə vaxtsa lazım. Yağ sürtmək lazım ola bilən çörəyə. Nəsə, balaca bıçaq idi, prosta götürdük. Götür də, niyə götürmədin? Heyb, gərək götürərdi. Atası icazə vermiş də, götürərdin. Aha, buralarda nə var maraqlı? Heç nə. Buralarda heç nə yoxdur, ancaq qırıb dağıtmaq olur. Hər yer qədimdir. Bu nədir? Aktivləşdirək bunu. Hə. Hə, deyir, qonaqlara şad deyil burada heç kim. Hiss elədim. Bu nə dala? Bax. Hər tərəfdən balaca keçid var. Hə, buranı deyir. Qaqras uşaq üçün. Atam oradan keçəməyəcək, amma mən keçə bilərəm. Ah! O səsi niyə çıxartdım mən? Üzürü sayında nə olar? Arada gizli səslər çıxardıram. Aha. Bu nə dala? Wow. Hər yer ömçək torbdi. Zəhləm gedir ömçəklərdən. Ona bax. Ona bax. Nə var orada? Nədir ola? Qurdalama heç nə. Uğraşdı nəsə pis bir hissim var. Nəsə baş verəcək burada. Bu nə? Ola biz. Lən kuşun üstünə baxın bizi o. Ona bax. Əlindəki qılınclar. Bu Spartadandır bu əşyalar. Sparta çaxırdı 100%. İlə görüm. Aaa, vətənini yadına saldı. Cani. Cani. Gəncə doğası yəndə də belə hisslər, hisslər keçirəm. Aha, o da bizik. Sən öl bizik, bax. Ooo, tüklərim biz-biz oldu. Oğraşdı, sən öl. Tüklərim biz-biz oldu bu dəqiqə. Uşaqdan gizlətmək istəyirik, ona bax. Mən bu yerində olsaydım deyərdim ki, oğul, bax, atan burada, şey, kuşinin üstündə. Brat, nə də olsa keçmişindən gizlənəməyəsən. Hələ ona bax, misir şeyini. Bu arada, Ragn... Hoppa, qırdı bu. Kuşini qırdı uğraş, göstərmədi. Ay, səni, o cür, ay, o kuşindən başqa yoxdur heç arada. Çünki Spartanı dağıdıb tökmüsən, nə günə qoymuşsan. Bu arada bu Misir papağıdır. Məncə, belə bir şayələr var ki, Ragnarokdan sonra Misirdə keçəcək hekayə. Ola bilər ki, buradan belə kiçik bir göndərmədir ki, yəni sonra Misirdə ola bilər hər şey, davam edə bilər. Heyf kupşini qırdı. Özə çox nadir kupşini idi. İnanmıram ki, ikinci belə bir kupşini aradasa qalıb. Amma bir dənə temaya baxın siz.
O bir. O bir. İkinci sardadır görəsən. Ya hər otaqda bir dənədir, üç otaq olacaq, ha? Elə bir təxminim də var. Bu nədir ala? Qo bir dənə baxaq. Məncə elə olacaq. Məncə hə, oy, krisalar var ala burada. Krisalar nəyini qidalanır burada, mənə maraqlıdır. Ya belə yerlərdə krisa görəndə həqiqətən də, ya ilk sualım odur ki, krisalar nəyini qidalanır burada? Mümkündür mü? Ah, pisə bura bağlandı, ha? Bu nədir? Götür görün bu nədir? Ha? Bu qumlar diyarındandır, çox uzaqdır buradan. Orada tanrılar var. Ha, əlbəttə. Özdə çoxdular. Pisdilər onlar. Cavab vermək çətindir bu suala. Sən öl Misirə göndər. Yaxşı, sən öl vurmayım. Misirə göndərmədi konkret. Sən öl ona görə vuram ki, çünki fikrim olur. Məncə Misirə göndərmə eləyirlər ki, yəni hə də, yəni növbəti bölümlərdə Misir zad. Aha. Bu nədir? Buradan götürə bilmirəm. Bura ancaq ötürə bilirəm. Yaxşı, burada da qapı görürəm. Görüm. Hop. Ha, ikincisini onda bura ötürməliyik. Aha. Hə, tökülüb. Təbii ki, bizə rahatlıq yoxdur, Septim. Zaten oxlarımız indi güclüdür, bax. Adamları salır deşiklərə. Əsas od, davay, əmir gözləyirəm, deyir. Quşları bıraq. Nə qəşək quş olub, ola. Quşları konkret gücləndirmişəm. Deyir üstümüzdə, təl... Oy, oy, oy. Dayan, gözlə, qoş silahları dəyişim. Bu bir. Bu 2, bu 3, bu 4. Aha, so. Deyir düşmənlər yuxarıdadır. Düşmənlər harada? Ayda yenə gəldilər. Ya yox. Bir dənə belə. Bir dənə bunun iç halatını çölə çıxar. Qəşək. Qəşək, çox güzdəşmişik. Oy, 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 kimdir orada? Gəlin super gücümüzü yoxlayaq yeni. Bax bunu. Aha, bunlar dondurur hamısını. Bunu da buradan ataq geçsin, ifsə. Başqa kim var döyüşmək istəyən? Haa, deyir. Düşmə, nəsə, hoşum, bizi tərəflərdə. Sən orada nə... Sən orada xətirinə nə dəydi? Şey deyir, o kufşin. Deyir, düşünmədən eləmişəm o hərəkəti, ona görə boş ver. Ayda! Buna bax, zibilin əlinə bax. Onu əslində ora qəsdən qoyublar ki, elə bir səhv edeyim. Ya, mən ətər elədim, baltanı çağırdım şeydən sonra. Qəribədir. Nəsə, çək görüm bunu. Qulaq as, mən istəyirəm ki, mənə həqiqət danışasan. As, incitsə incitməsə, fərqi yoxdur. Prosto öyrənmək istəyirəm. Sənə tanrı olmaq xoş deyil, amma mənə xoş gələ bilər. Baxmağa qorxuram, deyir. Mən də qorxuram. Mən də keçməkdən qorxuram. Keçməyə qorxuram. Aha. Pişo elə bu. Hə, bu nədir ala? Dax, buranı açmayaq hələ. Burada tapmaca var. Burada qəribə bir tapmaca var. Də, bu ikinci otaqdır, eləmi? İkinci otaqdırsa deməli burada ikinci daş olmalıdır. Bilmiyorum, baxım görüm ikinci daş haradadır. Son var. İkinci daş haradadır. Sadəcə təxminim də bu arada, yəni daş bəlkə birinci otaqda qaldı hamısı. Bəlkə də başqa yerdə olacaqdı. Mən sadəcə təxmin eləmişdim ki, daş ola bilər buralarda. İkinci daş. Baxmaqla... Səs eşidirəm daşın səsini.
daşını çıxartdığı müəyyən bir səs var da, bilirsiniz yəqin ki. Yox, daşın səsini eşidirəm burada. Daşın səsi gəlirdi incəniz. Gəl belə eləyək, bəlkə bu daşdan, bunların arasında haradasa gizlənib daş. Nə valla. Qoy, mənə elə gəlir ki, daş haradasa buralarda gizlənib. İstəmirəm, sonra sandığı bıraxım. Diqqətli baxaq sonra. Aram bildiyim, orada... Bəlkə buralarda haradasa var. Görmürəm heç arada heç nə. Yaxşı. Yaxşı, yəqin bu otaqda yoxdur. Dəm-dəm buna baxaq. Oxu görüm. Buna bax, bunlar Skol və Hati nəhəng canavarlar. Gün və günü və gecəni gətirənlər. Tür bilirdi bunlardan, xəbəri vardı. Yəqin ki. Yəqin xoşuna gəlirdi Türün bu canavarlar. Aha, deyir ki, səhəri və gecəni gətirən canavarlardır bunlar. Bəs sual, burada nəsə tema var, fikir ver. Nəsə burada elə bil ki, tapmacadı nədir burada, qəribə bir şeydir. Dəyəm, qapını açım, görüm. Aha, yenə döyüş. Tökülüşün. Deyir, yəni sən nə xoşuna gəlmirdi belə tanrı olmaq, macəralara getmək. Bəlkə mamam istəyirdi ki, biraz əylənək. Bəlkə bütün bunlar, elədiyimiz hər şey onun hədiyəsidir. Xəstə sənə, anan ölübdür, nə hədiyə, məzələn səndən. Yaxşı deyir anamın hədiyəsi. Aha, növbəti şey oradadır, bax, o yaşıl. Balkona qalxmalıyıq. Balkona da buradan qalxacaq, indi gördüm. Mən əslində, bura çıxmaqda məqsədim daşları axtarmaqdır. Bəlkə buralarda zatda bir yerdədir daşlar. Ki, bir dənəsi varsa. Ha, yox, buradan gəldik. Qarar run olmadan gedə bilməlik. Dəyən, görmürsən, dələn çaşdı, bura qayıtdı. Sən də sırazı şövənliyinə qoydun. Gözdə deməli, bir dənə yol oradaydı, bir dənə də yol oradaydı. Bir dənə də yol oradadır. Hə, biz ora getməliyik, oradakı şey doldurmalıyıq. Qoy bir dənə baxın buralara. Yoxdur buralarda heç arada. Amma bilsiniz, mənə çox qəribə bir his var ki, məndə. Görürsünüz, burada iki dənə yer var, görürsünüz burada. Mənə nəsə elə gəlir ki, buralarda arada sabar onlar. Və bura getməmişdik biz, gözdə görüm. Oh, sandıq. Haradan bildin? Təcrübə. Təcrübə yox, septemin məntiqi. Sadəcə gördüm ki, orada nəsə açmadığımız bir şey var. Sadəcə mənə maraqlıdır, buralarda var mı aradasa o daşın parçası? Və gördüm ki, yoxdur. Yaxşı. Qaytar görüm baltanı. Buralarda da heç nə yoxdur. Burada buna bax, sarı var. Ya fikir verirsiniz, burada sarı göstərib bu mərtəbədə. Bu mərtəbədə nəsə var, başa düşürəm belə. Ya bu otaqdan söz gedir, ya buradan nəcə söz gedir. Mən buralara baxaq, daşlar birdən elə axmaq yerdə olur ki. Bir dəfəndə bağlansın, açılsın, keçək.
sağa sola baxım. Uzaq başı vaxt itirmiş olacağım, ama yani belə deyim də, itirməkdənsə daha yaxşı da vaxt itirmək. Azından bilirsən ki, həssində ikisində epoxtu itirmək itirməkdir. Prosta bilsiz nətə, biri var ki vaxt itirəsən, biləsən ki vəsio da, yəni mən hər şeyi götürmüşəm. Əba bura getməmiş bax. Biləsən ki mən hər şeyi götürmüşəm və heç nə itirməmişəm də yəni. Onda başa düşürsən ki, yaxşı, düzgün oynayırsan. Ama aha, buradan gəldik. Bura getməmişik. Burada daş olacaq 100%. Nəsə hiss eləyirəm. Təxmini tutdum temanı. Belə eləyirəm, ikisi də qayıdır. Aha, gördünüz? Aha, daşın özü burada deyil, ama sandıq buradadır. Bu oyun konkret məni doluyubdu ki, aça bilmirəm. Mən başa düşdüm ki, aça bilmirəm. Bir dənə qəribə bir... Aha, nəsə gördüm. Bax, bax, bax. Çox qəribə yerdə qoyublar, oğraşlar. Yox! Fuh! Yaxşı keçdim, hə. Diyan, onda belə çıxır ki, həmən tələlərin arasında da ola bilir. Onda burada da ola bilər. Ah, gördüm. Gördüm. Vəssio, vəssalam. Vəssalam. Sandığı da açdıq. Vəssio, bunu da götürdük. Yaxşı bir şey verməlisən, bayaqdan əziyyət çəkirəm. Nədir bu? O, alma. Ha, vəssio, bütün almaları yığdım. Canım mümkün qədər çoxdur. Vəssio, canım bundan artıq artmayacaq oyunda. Gəlin bunu donduraq hər ehtiyata qarşı. Hər ehtimala qarşı, hər ehtiyata qarşı nədir? Ola belə söz ifadəsi yoxdur heç. Söz birləşməsi. Ayda, heç belə söz birləşməsi də yoxdur onsuz da. Neyse. İkinci mərtəbəyə qalxmalıyıq dedi uşaq. Daha doğrusu kəllə. Bəlkə buradan çıxa bilək. Ay yox, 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 buradan yox. Qaydaq əsas yerə, bura. Əsas aradır. Bura. Burada ikinci mərtəbəyə qalxmağa yer var idi. İkinci mərtəbəyə aradan qalxırdıq. Hətta orada buradan. Qalxır, oradan aşağı düşürük. Bir dənə yer var. Orada həmən o göy şeyə soxmalıyıq təzdən. Aha, buradan ara. Aha, buradan yuxarı. Aha. Elə bildim kimsə çıxacaq indi. Çıxmadı. Aha. Aşağı düşmək. Hə, aşağı. Qəşək. Qalxmazdın da, qalxmazdın. Niyə qalxırsan ki? Niyə məni mazq edirsən? Ox. Ox. Zəhləm gedir o balacalardan. Buna bax. Buna bax. Digi. Oh, Atreya bax. Böyüyü bir Atreya. Öz başına dalaşır eləyir. Heç mən xahiş eləmirəm, heç mən demirəm. Hala. Mən də belə şey bacarıram. Hala bir dənə də sağ. Şart. Böyrəyindən. Nə baba təpik qoydu ya. Bir dənə də havada. Qəşək. Qəşək. Ortadan ki, əsəbləşmə Kratos. Qara basma. Türlər nə baba tərcümə eləyib ola qara basma. Ana qara basma qutarıb. Elə belə dağdı. A, gümüş verir. Azdan çoxdan gümüş verir. Burada bu boyda qızıl var. A. A, yenə gəldilər. Digi.
Əslində əlim dəydi, səhv düyməni vurdum. Get. Nə baba doğurur ola? Sən onu elədin, hə, mən onu elədim. Nəysə. Burdan da qıraq, mırta qıraq, ləzzət eləyir prosto dağılıq tökməyi, tökülməyi. Gəl oxu görüm bunu. Hə, nə deyir? Aeti. Мысль быстрее ветра. Может, это вовсе и не про скорость? Куда ещё? Düşüncə küləkdən daha sürətlidir. A, bunu tapdıq da, da. Məncə bunu götürüb bura yerləşdirməliyik. A, ağıl. A, bu tapmaca deyirdi ki, daha doğrusu bu şeydi, ipucuydu. Deyirdi ki, məntiq küləkdən daha sürətlidir. İndi tema nədir? Mən gərək bu küləyi götürüb bütün yolu qaydım aşağı, oradan onu aktivləşdirim. Çünki bu yuxarıdadır da, mən aşağıdan onu götürə bilmirəm. Amma elə və əvəzinə, prosto içərdəki o küləyi çölə çıxartdım və indi aşağıdan götürə bilirəm o küləyi. Yəni, ipucu onu deyirdi ki, biraz məntiq işlət, burada qaçmağa ehtiyac yoxdur da, yəni. Aa, başa düşdüm, görürsünüz də, mən... Aha, buradan aşağı nə tərk küllər bəs? Görürsünüz də, arada məntiq işlətmək lazımdır ki, bir də 2 saat sülənməyəsən. Sal görüm bunu aşağı. Sürünməyəsən, üzr istəyirəm, sülənmək başqadır. Çürü yəqin amı sevirdi. Amma o kimdənsə qorxurdu. Hə, məlum məsələ, Odin'dən qorxurdu və boşuna yox. Tür bizdə Odin'dən qorxurdu. Çünki Odin tüm tanrıların atası gedirdi, yəni. Nə bilmişdim. Hə, buradadır. Gedəcəm ki, yenə o balaca uçan qənətdir. Və vs. Bir götür görün baltanı. Ha, bu nədir belə? Bu nə yatır? A, run daşı aşağı düşür. Oy! Bu nədir ala? Ta, şey, tələ. Nə oldu ala? Kratosun boynundakı işarəni zədələdi. 3 dənədir. Nə eləyim? Atrey, toparlan, bacararsan. Tələs, tələs. Mən bilmirəm ki, boğula bilərəm ya yox. Aha. Aa, biri gümüşüdür. Aa, bildim. Birincini aşağı sal. Sonra. Birinci bunu da çək. Ortadakını çək amıq. Yox, gözlə nəsə səhv elədim. Yox, səhv elədim. Səhv elədim, nəysə. Bu belə. Səhv elədim. Səhv elədim. Səhv. Çox səhv elədim. Səhv elədim. Ay sənin. Kratos, bağışla mənə. Çox böyük səhv elədim. Fikir verin. Çox böyük səhv elədim. Ayda, bunu restart verə bilərəm. Səhv elədim, Eji. Özü çox pis səhv elədim. Day, boğuldum. Baba, yox! Ayda, yox. O qədəm özümü təriflədim ki, məntiq deyib. Ata, yox. Bir dəfən dedim, bəs deyişdim. Yox, gözlün təzdən. Təzdən burada mən nəyisə səhv elədim. Aha. Bu belə eləmək lazımdır. Bunu da belə eləmək lazımdır.
Bu belə çəkiləcək. Gəl ortadakını fırla. Bunu elə. Sonra bunu itələ. Yenə səhv elədim, eləmi? Yenə səhv elədim, hə? Yox, səhv elədim, gözlə. Necəsə eləməliyəm ki, o ortada qalsın. Biz burada qaldıq da, yəni, vəbşəm. Ya yox, gözlüyün görüm, deyəsən düz elədim. Deyəsən düz elədim bu dəfə. Şo, bir də bu. Şo, düzdür mü hər şey? Hə, şo, düzəltdim. Şo, bacardıq. Ən azından boğulmadım, bunu da öyrəndim. Xiyər sənə sən. Baş idi danışan. Dəv, durmur deyir. O böyük zincir nə üçündür? Ət çəkənin arasındayıq ki biz. Nə eləyək? Nə eləyək, nə eləyək, nə eləyək? Oğul, zinciri dayandır. Nə tər? Mən bilmirəm. Bıçaqla, ay sal. Mən bilirəm nə armaq lazımdır. Bıçaq, onun bıçağı. Başqa yolu yoxdur, hə? Sox, davay, tez ol. Ölü adamın bıçağını neynirəm? Həb, sən. İşə yaramadı, işə yaramadı. İşə yaramalıydı, niyə? Ha, yox, yaradı işə. Gömsən, hər yer qırıldı. Bu boyda qədim məbədi xarab elədi, yeh. Kratos onsuz hara gedirsə, hər yeri xarab eləyir. Onun bıçağı, bilirəm. Amma sən canını qutardı da yəni. Bu ağıllı iş hərəkət idi. Yəni də mənə xilas elədin, ağıllı hərəkət idi. Diyan, mən biraz təkərə qaldım bu dəqiqə, təkərə düşdüm. Bu, həmən o ağac, Kratosun boynundakı işarəni zədələdi. Həmin işarəni bizə Freya qoymuşdu ki, bizi tanrılar tapmasın. Asqard tanrıları. Məsələn, Baldurzad. İndi bizi tapacaqdı. Çünki işarə itib. Aha, o nədir? Daş aşağıdadır. Qarar onu götür. Bacardıq. Hə, gedək görək, çür bizim üçün nə hazırlayıb. O, yox. Freyanın... Hə, dedim də, Freyanın işarəsi silinib. Bəlkə gedək Freya təzdən qoysun işarəni. Vəsə, qarar onu tapdıq. Bu niyə belə maskadır? Ancaq bıçaq... Ayda, bunun bıçaq nə eləyirdi axı? İndi bıçaq yoxdur. Oğul. Məncə o yax bıçağını götürməli idik. Hə, buyur. Bu nədir? Sən doğulduğun gün 2 dənə bıçaq düzəltdim. Mənim torpağımın dəmirini və buranın dəmirini qatıb bir-birinə 2 dənə bıçaq düzəltdim. Biri sənin üçün, biri mənim üçün. İndi sən hazırsan. Aa, Spartanın torpağından gəlmiş dəmirdir. Spartanın dəmirindən 2 dənə bıçaq düzəldib. İndi mən kişiyəm, sən kimi? Yox, dedi, yoxsa hə? Yox, deyir, yox, sən kişi deyirsən. Biz ölümcül deyilik, biz daha böyük bir şeyik. Bizim daha böyük məsuliyyətimiz var. Və sən məndən daha yaxşı olmalısan, başa düşürsən. Kratosun yaşıl gözləri var, Xamilyon yaşıl. Bir də qəhvəyi cavab verir. Mən daha yaxşı olacam. Babat yola verir də deyə, ata mən kişiyəm, yox. Bu silah bütün silahlardan daha güclüdür, çünki onun bu gücü qəlbindən gəlir, beynini idarə edir. Özünü idarə eləmək, disiplin. Əsl gücün, əsl döyüşçünün gücü bundan ibarətdir. Bunu heç ox unutma. Əsl döyüşçünün gücü disiplin və kontroldadır. Hə, yaxşı, davay, gedək. Aç.
Qəşəy. Ləzzət elədi. Ata, mən kişiyəm, yox, sən kişi deyirsən, sonra da, hə, sən tanrısan. Tanrının kişisi, kişisi erkək olmur da, yəni deyərdim də, erkək tanrısan. Aha, qara daş. Boşdur. Boş deyil, gözdə. Hoppa. Bu niyə belə oldu? Dedim onun əhənglərlə dalaşacaq. Demişdim. Mən düz çıxdım. Run, götürdün mü onu? Dəmin sən? Kül Grendel. Deyəm, bundan 2 dənə idi elə bil. Sən öl 2 dənədir. Bu küldür. Bunu... Aha. Bununla biri alovdur. Biri də buz. Buzu döymək olmur. Alovu da ancaq bununla döyürsən. Ha, başa düşdüm. Oy da. Başa düşdüm. Biri alovla döyülür. Biri baltayla, biri də o bizim təzə qılınclarımızla. Aha, can doldurur. Aha, bunlar onda olmazdan yarım çıx saxlamaq. Birini öldürmək lazımdır dibinə qədər. Ya, yox. Hə, növbə ilə dalaşmaq lazımdır. Aha, başa düşdüm. Birini yarıya qədər düşürdüsən, sonra o birisini döyürsən. Aha. Başa düşdüm. Bunu döymək problem deyildir. İndi ikincisi. İkincisi də belə. Əslində çətin bir şey deyildir. Bunları döymək. Bu qədər. Ümid edirəm, içinizdə material düşəcək. Düşdüm ala. Ooo, kaos alevi. Baltanı gücləndirə bilirik. Daha böyüklərlə dalaşmışam, deyir. Ağır runik saldırı. Mənə bu lazım idi. Tartar öfkəsi. Tartar Spartada, yəni belə deyim də, nə gedirdi, Allah, Rom tanrıları, nə tanrıları, Yunan tanrıları. Yunan tanrılarında Tartarus çıxışı olmayan həbsxanadır. Qəşə temada. Götür. Qakras ikincisi lazım idi bizə. Qəşə, ikisindən də çıxdı. Bu nə verdi mənə? Material. Heyv. Oh, burada bu var. Spartan gözünü biz sona qədər artırmamışıq. Belə çıxır ki, indən sonra onu yığmalıyıq. Bunun adı Ender Kılıç Kabzası Toplusu. Göstə görün, bu nədir? Savunma artırır, amma qalan hər şey azaldır. Aha. Yox, bizim özümki daha yaxşıdır, özümüzünki. Deyəm, bunu artıra bilirik. Yox, bunu cücələr artırır. Baş, mən əslində çaşdırmışam, bir dəqiqə heç nəyi dəqiq xatırlamıram. Hansını harda düzəldirlər. Daha doğrusu səviyyəsini artırırlar. Yaxşı, gedək görək, gözə görəm, bəlkə burada nəsə qalıb başqa. Oradakını götürdük. So, pis bir səslər var, heç xoşuma gəlmir ha. Və mənə elə gəlir ki, bizi yuxarıda nəsə gözləyir. Daha doğrusu kimsə. Hə. Davay, işə sal bizim liftimizi. Yorf. Fikir verdiniz, uşaq runu əlinə alan kimi başladı üstü tatu bağlanmağa. Fikir verin, tatuları başladı yanmağa. Və bu nə kilsə mahnısıdır, la. Bizim hədəfimiz bu qədəm yaxındır. Səd. Otur. Şərab. Oğlun, şərabı götürdü. Bu Limni şərabıdır. Mən doğulduğum yerdən şərab. Mənim vətənimə yaxın bir adadandır bu. Əsl ata oğul. Bir Limni. Nə, iç də adına bax, vozduq. Yolculuğun sonuna, şərəfinə olar. Uşaqlar, 18 yaşına çatmayan çürü yumurta ilənir. Hələ də yaxşıdır mı? Yaxşıdır, yaxşı deyil, yoxla dadına bax.
Uşaqlar, 18 yaşına çatmayan şəxslərin içki içməyi tövsiyə olunmur. Yaxşı bir şey deyil. Qoy görək, çürüyüb ya yox. Yox, çürümüyüb. Dibinə qədər içdi, ona bax. Sonra qarın ağrısına keçir. Mən Kratosu belə görməmişdim. Oh, Kratos güldü. Subhanallah, Kratos güldü. Uşaqlar, bu səhnə mənə əslində real həyatdan başqa bir səhnəni xatırlatır. Belə bir oxşar səhnəni öz atamla da yaşamışam. Belə deyəm, 18 yaşım çatandan sonra ilk dəfə atamdan pivələdik. Yəni bir butulka, bir butulka mən çöldə bax belə dəxlisiz yerdə, random yerdə oturduq, içdik prosta bir butulka. Это из-за тех других богов? Просто Dəyəl, sən tanrılara nifrət edirsən. Amma Türkiyə yaxşıdır, sən də yaxşısan. Ay ya Allah, bizə yaxşı deyən oldu. Sən sadəcə pisləri öldürürdün elə? Hə. Prosta görən kim ona hökm oxuya bilər? Kim mühakimə eləyə bilər? Biz dasta oynayıq, biz tanrıyıq. Bizə olar mühakimə eləmək. Sən öz atan kimi danışmağa başladın. Gotov. Hazırsan? Gotov. Hazıram. İdiam. Gedək. Diyan, bizi kimsə qarşılamalıdır. Mən tanrı olmağa xoşuma gələcək. Hardan bilirsən? Bu dəqiqə nəsə olacaq burada? Heç nə olmadı. Kara run tamamlandı. 7000 təcrübə. Təcrübə qazandıq. Zirvəyə dönüş. Külədən keçərək geri dön. İstədiyimizi eləyirik. İndi nəhənglər axtarmağa gedəcəyik. Jotunheimin səyahət runu öyrənəndən sonra gedə bilərik. Yaxşı. Deyən, nə tapışırıqdır bu? Tür tanıyırdın. Tür nətər idi? Tür öldü dayı, dəxlis şey yoxdur. Keçmişdə qurdalamanın mənası yoxdur. Bax, qnom ağıllı şey dedi. Az da olsa bir dəfən. Deyən, bizə nə verdi ki? Kaosun kılıçları geliştirməsi, pençe yay geliştirməsi. Deyən, kaosun qılınçları. Kaos alevi kaosun qılınçlarını inkişaf etdirir. Gözləyin, indi qılıncın fasonu dəyişəcək yenə. Aha, indi görək necə olur. Uyda, buna baxın, pasta təmiz-təmizləndi. Yoxdur day pasta. Üçüncü səviyyə açdıqsa yeni döyüş şeyləri açdıq. Göhüş, mitsel koruma omuzları. Uyda, buna bax, ancaq qırmızıdır hər şey. Uf, bu nə də? Gerçək savaşçı omuzları. Gör nə qəşək? Qəşək görünür. Burası hər şeyi qırmızı eləyir. Mən bunu gərək alam. Buna bax, hər şey qırmızı. Mən əslində səhv yanaşıram burada. Tamamilə fərqli. Yəni, mən set yığmalıyam. Sadəcə set yığmaqda indi məntiqli edəmi set yığmaq bu dəqiqə. Kılıç kabzası topzusu. Topuzu. Nəhlət şeytana. Atreosun zırhı, gözdə Atreosa zırh, əfsanəvi nişan alınmış atış, yalim ateş, hava ekmenliyi, demirdən kavrama, gelişmiş darbələr, zayıflığı açıqlama, əfsanəvi runik, sağlıq taşı artırır, runik uyum, sağlıq taşı yardımı, deyəm, bunu almalıyam, bu əfsanəvidir, günü qəşəkdir. Ən zərif yerləri qorumağa kömək eləyəcək. Bu, bizdəki paltarın üçüncü səviyyəsidir. Görürsünüz, bu. Yox, o üçüncünü almışıq biz. Gerçək savaşçısı, yolcu savaşçısı. Bu, belə pis deyil əslində, amma runikaz aldır da. Məncə, bizim indi elə diyarlar tılsımı. Bunu yaxşılaşdıra biləm. Az qarçəliyi, diyarların tozu. Mən açığı deyim, sizə bu tılsım elə də bəyənmədim. Yəni, vaxtı dondurur, heç istifadə eləmədiyim şeylərdən biridir də. Gəl bunu sataq. Lazımsız şeylər sataq. Məncə gözləyək başqa bir... Gedək məncə gözləyək başqa bir... Nə idi onun adı? Valkiri öldürək. Diriliş taşları var. Bir dənəsini al da. Sattım! Ay, belə. Amma evi yox, əslində bundan ala bilərəm 10.000. 10.000 nədir ki? Canı polnu doldurursa da.
Kratos az miktarda sağlık. Hə. Krat A büyük miktarda və tam öfkə və az miktarda sağlık. Ay da səhv saldım. Buna bax 5000 ziyana getdim. Nəysə tema nədir? Burada daşın biri canı çox doldurur, bir də Sparta gücünü də doldurur əsəbini. Digəri isə canı polunu doldurur. Buna görə mən əsas candır. Sparta öfkəsini mən sonra da şey eləyə bilərəm. Bağla bunu. Bağla, çıx da buradan. Hə, başqa nədən danışırdıq? Başqa heç nə, sənin can sağlığından. Gözdə görün, bunu biz gücləndirə bilirik. Yoxsa bu gücləndirməyə mənası yoxdur? Yox, bunu... Yoxsa olur gücləndirmək? Deyən, qoy, bir dənə baxın. Deyən, gözdə. Kılıç kabzası topsusu. Bu nədir? Gelişdir. Kılıç kabzası topsusu. Hə, düzdür, gelişdirmək olur. Gəlin bunu belə eləyək. Hə, düşmanlarını Helheim'ə göndər. Yaxşı, gözlə, bəs balta kabzası. Bu da, buna işte dünya yılanı pulu parçası lazımdır, da bizdə yoxdur. Başqa nə demək istirdim sizə? Başqa da bilmirəm nə demək istirdin, amma... Aha, Atreyin zırhı, görsünüz. Görsünüz, bu qəşək görünür, amma fikir verin, bu daha... Seriozun, çox belə babat görünür. Aha, üçüncü səviyyə və sevdiyim qılıncın daha güclü döyüş şeylərini açdıq. Bu nədir? Kaçınırkən sıçramalı dönər bir saldırı üçün. Hə. Yaxşı, dönər saldırmaşdıq. Bu nədir? Geri çəkilib belə vurmaq üçün. Onsuz da belə deyim. Əslində bunların heç birini yadımda saxlamıram. Onsuz da oynayan vaxtı bütün düymələri sıxıram, hansısa tutur da bunlardan. Depar etərkən havaya sıçrayıb güclü bir sincir çarpışı. Yaxşı. Hə, bu nədir? Bir düşman kaosu mızrağı saldırısı ilə şişlədikdən sonra zincir boyunu eylərin bir elemental enerji dalğası için zırt pırt. Bu nədir? Temas anında yerinə yanma hasarın gücünü artır. Aa, bu qəşə temadır. Bunu açmalıyam, hə, yaxşı. 3000. Bu nədir? 2000 də budur. Element taşqını partlamasının boyut və hasarını artırır. Nəysə, yaxşı şeydir. Pis bir şey eləməmiş, hələ ki, açmamışıq. Bir dənə burada bu qalıb, 3000. Gəlin bunu da verək. Və bir dənə bunu da açaq. İyi, baltanın tam hər şeyi qalxdı. Baltanın dibinə qədər doldurduq. Burada bir dənə bu qaldı. 10000 buna xərcləyəcəyik. Bir də bunlar qaldı. Bu da 5-ci səviyyədə nə açılır? Bu nədir ki? Runik niteliyin qalıcı olaraq 10 puan artırır qəşək. Bir dənə bunu artıra bilirik. Bir dənə də bunu. Bir dənə də bunu. Aha. Diyan, burada doldurduq. 3000-də pulumuz qaldı. Bu aşırı yüklü güc elektrik heç eləyir. Daha düşmənə bu nədir? Ök hasarını və yaxın döyüş hasarını çox böyük ölçüdə artırır. Pensiya yayın atış hızını çox böyük ölçüdə artırır. Gəlin bunu artıraq. Ya yox, yox, gəlin bunu artıraq. Bunu artıraq, qalır bu ikisi. Bunu hangisini artırarıq? Sonra da gələrik burada Spartalda ayaq təpik vurmağı artırarıq. Gəlin burada qayd eləyə hər ehtimala qarşı. Mənə maraqlıdır, ümumiyyətlə biz neçə faizdəyik xəritən? 39%-ında. Başa düşdüm, başa düşdüm, başa düşdüm. Böyük bir dünya var imiş, kəşf ediləcək. Ooo, bura nədir? Dükkan. Yaxşı. Bura nə idi? Fafnirin zulası. Burada yəqin ki, Fafnirlə dalaşmaq lazımdır gedib. Burada teleport eləyə bilərik, amma bağlıdır. Burada teleport eləyə bilərik. Nehir geçidi. Yaxşı, gəlin gedək görə bizi hara aparır. Oyun. Ya bir iki dənə əlavə yan missiya mı keçək? Əsas məqsədə getməmişdən əvvəl. Gəlin bir dənə baxaq görək. Bu cüzələrin bizə verdiyi tapşırıq hara aparır. Birinci bura aparır. İkinci el ruh. Volunder medenlərinə git. Də etkin işarələr. Deyən hədəflər. İyiliklər. Valkürlər. Valkürləri öldürmək. Başqa valkürlər ara. Valkür zırhı. Destansı qanimət. Çox ən əfsanəvi qanimətdir bu. Yaxşı, bunu mən hardan tapım?
Maraqlı sualdır. Valkürlərin akibətini öyrən. Bunu yəqin ki, ayrıca bir 5-6 video çıxar burada, ancaq valkürləri döyməklə. İkinci əl ruh mənə bu maraqlıdır. Gidəm bunu takip edeyim. Əsas missiyaya qaydarıq. Çünki bu cüzələrin missiyası çoxdan da qalıb. Və bu tərəfdədir. Hə? Amma belə deyim də, yolumuzun üstündəlim. Onsuz da belə qabağa getməliyik. Yaxşı, gedək görək nə olur. Amma nə maraqlıdır ümumiyyətlə. İlanı bu tərəfdən deyilə. İlanı çağıra bilirik təzdən. Çünki ilanı nəsə çağırdı, daha doğrusu kimsə. Və çağırıb ilanla danışardım. Не стоит без причины беспокоить Йормунганда. А, Йормунганда. Йормунганданы deyir ki, boş yerə narahat eləməyin mənası yoxdur. Dəyməz yəni boş yerə narahat eləmək. Yaxşı, brat, sən elə deyirsənsə, deməli bildiyim bir şey var da. Yəqin əsəb eləmək olmaz ilanı boşuna. Aha, işdir birdən. Bu nədir vəbşə? Bunlar... Ha, indi oxuya bilirəm nə yazılıb. Amma bu bir addır. Rota. Oho. Bu ad onu yandırdı. Valkürlərdən birinin adıdır. Çox qəribədir. Çox maraqlıdır. Aa, Valkürlərin adıymış ha o şeylərdə. Buna baxın, hər yerdə qazançalardan var. Maraqlıdır. Keç. Sindirə deyəcəm, tanrıyam. Üzündəki ifadəni... Может, я хранил твой секрет слишком долго, но теперь тебе придется хранить наш. Aha, burada nədir belə? Hə. Nəsə, deyir, sirrimizi qoru. Ora-bura danışma, sağa-sola. Diyan, buradan bağlıdır giriş. Burada yandırdıq. Niyə yandırdıq, bilmirəm. Düzmü... Uy, da ona səs idi, ala. Eşitiz onu. Mənə indi bilirsiniz nə maraqlıdır? Mənə maraqlıdır ki, bizim boynumuzdakı işarəni biz Freya niyə gedib təzdən yazdırmırıq? Deyir, niyə gizlənirik ki? Tür kimi açıq olmaq yaxşı deyilmi? Türün də deyir, öz sirləri var idi, o insanları qorumaq istəyirdi. Boşuna danışmaq mənası yoxdur. Sindri, ümid edirəm ki, başa düşüb öz deyilə davranar da ona görə unut. Nəyisi düz deyir də, sağa sola niyə danışırsan ki, sirrini? Evlət deyir, ən... Nəhayət, nəhənglərin dünyasını görmək necə bir hissdir? Səbirsizlənirsən mi, deyir? Aha. Heç hələ getməyin. Qutarıram, deyək. Onlar ona deyək, yox. Nə deyəsiz mənə? Sən təkəri yaladın? Xiyar sən əsən. Ailə məsələsini danışırdıq. Aha. Ailəvi şeylərdə bəzi şeylər başa düşürəm. Gör, təxmin edeyim. Qardaşın sən kimi bacarıqlı deyil, onun işlərdə hamısı zibildir. Hə, düzdür. Elə ancaq bu barə danışsan da. Eyni və eyni yenə. Nəsə elə ya da ki, soxçuna. Başa düşdüm. Aha. Küçüyə bax, qudurdu. Hə, yaxşı, xətirinə dəydi nə sindirimi. Hə, xətirmə toxundu. Gəl, anası iş görək. Kratos başa düşür ki, oğlunun beynindəki boltları oynayıb. Oğlu qudurub. Xiyar sənə, indi təpik qoyum sənə. 100% Odinin poxları deyəcə, bizi görüb, tapıb, yerimizi bilir. Qudurmu sənə sən, küçük? Səs eşitiz, oy. Görsənə onu. Mənə maraqlıdır, bizi görəcək mən tərpənməsəm. Bir dənə canavar, bir dənə o, nə gözəl, nə gözəl. Nəyisi sonra. Atreya itirib şeyini, açarını, 5-ci nöqtəsinin. Sindirin xətrinə dəydi. Deyir ki, sizin kiçik
insani işlərinizi, problemlərinizi eşitməkdən bezdiyim. Hə? Hələ də işinizə yaradığına sevindim. Xətir nə deyir uşaq? Oh! Buna bax! Oh! Buna bax, ya! Yan, bunun canı hana, hə? Aha! Aha! De, səni elə bir sən öldürməyəcəm. Dedim də uşaq konkret qudurub. Uşaq qudurub. Götür görüm, sıx bunun üstünə. Gidək oradakı canavarı da öldürək. Ana, canavar adam. Hani o küçük həbta. Ağzından belə eləyək. Çünki zəhləm gedir bu canavarlarla döyüşmək. Bu da belə. Bir get. Kabus da oradan baxır, prosto da uyublar, nə ağarır ya bunlar. Götür də baltanı. Balta niyə gəlmir? Aa, Sparta rejimindəydim. Aa, bunlar mənim bezdirir. Aa, sən açarın itib. Onlar elə bir də bizi saxlayacaq bu. Yaxşı, indi ara gedir. Sən uşağa nifrət edirəm, get gedir. Ləzzət eləmir uşağın danışığı. Düz deyəsində ailə tərbiyəsi görməyib. Sözün nəsə mənasında. Uşağın danışığı heç ayda, qılıncılara bax, nə möhtəşəmdir. Mənə maraqlı bir növbəti səviyyədə nə olacaq qılınca. Nəysə, uşağın danışığı heç xoşuma gəlmir. Uşaq konkret də yekəxanalıq edir bu dəqiqə. Nə olsun tanrısın, nə olsun tanrısın. Gözlə, bu yox. Partlat. Götür. Nə var? Pul. Material. Material. Aha. Aha, bunu da aça bildik dayı. Baltanı da götürürük. Atırıq bura. Bunu götürürük. Buradan da bir material. Aha. Əfsanəvi efsun, silahın mührü, sürekli don ya dağlama kazanan hızını yetir. Dağlama kazanım hızını sürekli don veya dağlama kazanım hızını 7% artırır. Mənə çatmadı əslində nə demək istədiyini. Aa! Oy, ay, yox! Oy, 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 oy! Çox böyük səhv hərəkət elədim. Yəni, biz buradan gəldik. Bəs yuxarıya necə qalxırdıq yadımdan çıxıb. Buradan qalxmırdıq. Yox, buradan qalxmırdıq belə çıxı. Buradan düşürdük. Qalxmaq bu tərəfdəndir. Hmm, bildim. Qalxaq görək dağın başında bizi nə gözləyir. Nəsə mənə elə gəlir ki, nəsə böyük bir diviz başlayacaq dağda. Bilirsiniz də, indi yəqin ki... Niyə cücəyinə belə kobud idi? Sən bezmədin qardaşına şikayətlərini qulaq asmağa. O, həqiqəti bilməlidir. Həqiqət nəzakətdən daha önəmlidir. Anam deyir, elə razılaşmazdı bundan. Deyir, o tanıdı deyildi. Xiyar sənə, sən konkret uşaq qudurub eləsən, sən öl, ləzzət eləmədi uşağın davranışı. Deməli, orada bunu görürəm. Aha, birinci bunu dondurmalıyam. Sonra bunu götürüb yandırmalıyam. Bunu sonra hara aparmalıyam, burada qoymağa yer var onu. Burada yer var ümumiyyətlə onu qoymağa. Burada bir yer olmalıdır ki, mən onu qoyum. Çünki belə apara bilməyəcəm yoxsa. Ya götürə bilirəm bunu görəsən. Hə, çatır. Onda belə çıxır ki, belə. Gəlin götürək, yer taparıq.
Hapta burada. Ha, yarpaqlar idi, elə bildim nədir. Diyan, bu nədir? Bu niyə götürməmişik? Aha, burada bunu bura gətirdiksə, deməli qabaqda arası aparmalıyıq yenə. Və burada döyüş. Ha, qapı gördüm. Qəşək. O tərəfə getməliyik, amma hələ ki ora getməyik, orada qapı var, ha. Yox, qəşək. Bu oyunun gizlin qapıları mənə ləzzət edir, belə tapmacaları. Qəşək. Sənin sonun gəldi. Nəsə, şax mənə heç xoş gəlmir. Şax heç ləzzət eləmir, ha. Sənə mən dağıdacam dümbələyini. Bəlkə mən anamı daşıyım. Olmaz. Biz demək olar ki, çatırıq. Mən ki, bacaracam. Yaxşı, ana haqqında belə danışırsan və şübhələnməyə başlayıram. O tanrıdan daha yaxşı idi və sən onun haqqında daha hörmətli danışmalısın. Küçüyə bax, anasına qarşı hörmətsiz deyir. Boynu yoğun. Nə, babşım, deyir ki, anan haqqında belə yekə-yekə xana danışırsan, amma hələ də deyirsən, ver daşıyım onu. Külünü. Hafif runik saldısı, hepatosis patlaması. Bir dənə göstər görüm bu nədir. Göstər görüm nədir bu. Hoppa. Məndə budur, amma buna baxın. Hasar da verir, sətlənmə də verir. 34 saniyə özdə. Bu nə verir? Bu fırradır elə. Bu nədir? Hat. Tür hat. Hasar verir, yanma verir. Bəlkə bunu götürək, sonra gücləndirərik. Neyse, istifadə edək də, biraz fərqli olsun. Aha, bir dənə bu tərəf var. Görürsünüz, işarə var. Sadəcə burada nə var belə? Ah, gizlin qapı. Demək ki, Valkiri var burada yenə. Yenə hə, Valkiri tapdım hə. Valkiriya. Buradan baxaq görək. Girən kim biləcəm də onsuz da. Hə, sən öl Valkiriyanın yerini tapdıq. Ay, belə. Ay da, Odin'in saklı odası. Bay içinə bəhməzə. Siyo Atrey. Peçimizə odun qoyacaqlar yenə. Nəysə, bir yox, bir saatda bununla dalaşaram burada. Yəni bunlar, bunu döyüm sonra bölüm bitsin də burada məncə, ha? Kratos, nə deyirsən? Məncə burada bitirmək olar bölümü, yəni onu döyəndən sonra. Bu dəqiqə hadisələr iki variantla gedə bilər. Bir, mən onu döyürəm, bölüm bir az uzanır. İki, mən onu döymürəm, bölüm burada bitir. Növbəti bölümdə də artıq bunu yəqin döyülmüş ya son momentini görürsünüz. Nə biləm, qoy görək də vəziyyətə baxarıq. Nəysə, bir dəfən ölürük, onun döyüş patternlərini öyrənirik ki, necə ölür, daha doğrusu necə dalaşır. Aha, hər yerə can doldurub ki, canımızı dolduraq birinci. Heyf Sparta öfkəsi dolu deyil. Material, qəşək. Qırmızı daşlardan da olsaydı, bu bir şey mükəmməl olardı, amma buna da şükür. Bu nədir belə? Dənə çüşək, baxaq, görür aşağılarda nə var. Aha, sandıq var. Əşni də bu sandığa da şükür, sandığın içindəkinə də şükür. Gidək. Gidək, görək nə olur, nə isə. Of, qayd edirik. Və gedirik döyüşməyə. Valkiriya, onu qutarmalıyıq. Eləməmişdən əvvəl düşün. Hazırıqmı biz belə güclü rəqiblə dalaşmağa? Aha, baltardan gəldi. Baltardaydı babşə. Getdi. Oy, oy, bunun görünüşü heç xoşuma gəlmədi. Aha, eyni döyüş paterni, hə? Yox, eyni deyil. Bu mənə pox kimi yerinə sürtürəyə bilir.
Of. Ay, ay. Gey driftful. Bu ne de la? Nağarsanız. Ay. Çok pisdir bu. Onunla məncə bir 2 saat burada mən dalaşacağım. Aha, bu belə eləyəndə qaçmalıyam. Of. Ay, öldüm ala. Diriltmə, diriltmə, diriltmə. Bundan gərək mən bir saat burada dalaşam. Uşağın baxışına bax. Ata. Dur rədd də buradan. Atası, atan ölsün sənin. Atasız qal. Yetim qal. Burada bununla dalaşmaq lazımdır. Başqa yolu yoxdur. Oh, ikisini dalbadal işlətdim. Niyə bununla dalaşmaq lazımdır? Ayda, səhv elədim. Bu belə tuta bilir məni. Aha. Aha, başa düşdüm. Aha. Ayda tut da bu poxu. Aha. Onu hiss elədim, mən də hiss elədim. Oh, qış elədim. Of. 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 Ay, nətər özünü şeylə, bax, özünü nətər sağaldısın. Deyirəm, nətər sağaldım. Bu mən azı yarı canda diriltməlidir məni. Aha. Aha, bunu mən xilas eləyə bilməm özümə. Aha. Bir dənə də belə. Can var orada, gözlə. Ay da, buna mən qaça bilmirəm də, qaça bilmirəm bundan. Bəzi döyüşlərindən qaça bilmirəm də. Bəzi şey, baba məni tapır bunlar. Deyir, bəlkə geri çəkilə, hara geri çəkilə, day. Aha, qoydu. Brat, qalx, brat. Dur, sən bratın ağlasın səni. İşte bu qədər. Of, gəlin bununla döyüşməyi artıq növbəti bölümə saxlayaq. Çox çətin doğraşdı. Mən Kratos, God of War seriyasına baxırdız. Növbəti bölümdə görüşənə dək. Of, nə qopartdım sənin qanadlarını. Of, of, kayf tutdum bundan.
Hə, fiziki formamı azad elədiyiniz üçün çox sağ olun. Nətər baş verdi bu? Mən bilmirəm. Mənim beynim birdən parçalanıb. Rockstall of Valkyrs, nə? Xatırladığım ən son şey odur. Nə? Zart? Valhalla gözləyir, mən geri qayıtmalıyım. Götür görmə bu başın papağını. Papaqsız qalın elə hamınız. Uf! Vastov Avvalkir, ona deməkdir Mimir? Midgarda gizlin... Odinin, aha. Помните зал 8 тронов? 8 tronlu zal görürsüz, 8. Ha, 8 dənə də Valkiriyalardan. Aha. O dəfə deyir tanımadım. O dəfə olmuşdu, yadınızdadır, 8 dənə oturacaq var idi. Ora getməliyik. O zal deyir onlar üçün çox önəmli idi. Orada yəqin ki hər şeyi aydınlaşdıran bir şey tapacaq. Bu nədir? Başarılı bir vuruşa distansa efsun. Başarılı bir vuruşa runik qüvvət və ya da savunma nitriyən qısa sürət artıran avataj orta. O, nüqüş işi də bu. Super bir şey daha. Bu nədir? Material. Yaxşı. Qapat. Canı neynirik? Gözləyir. Burada çox maraqlı bir efsun tapdım mən. Gözlə, zırh. Burada bunun yerinə girim. Burada bu, yoxsa bu? Babu, uff, Vanaheimin kalbi. Savunmanı azaldır, amma əfsanəvər dediyin şey əfsanəvidir də. Necə? Babat döyüşüydü. Babat döyüşüydü.